Tənhalıq o deyil səhrada təksən. O bir təklikdir, qorxusu yoxdur. Odur ki, tənhalıq dostlar içində. Yoxdur bir həmdəmi, dərdləri çoxdur. Mən çox tənhayam dostlar içində. Hərəsi öz kefində, öz halındadır. Bəlkə də dost deyil yadlar içində. Bunun üçün qəlbim köz halındadır. Ürək də bu halın fəryadındadır. Sandım ki, dünyanın tərsi düzəldi. İnsana verdiyi dərsi düzəldi. Sonunda uçuruma doğru yönəldi. Nə insanlıq qalır, nə də ki dostluq. Bilmirəm ilahi, axı bu nə işdir? Həyatın gedişi qəlbimi dağlar. Elə bir zamana gəldi yetişdi. Pulum var, demək ki, hörmətin də var. Sanma ki, bunları demək asandır. Dilim od tutub yanır deyəndə, qəlbim dünyadan bezdi, usandı, bəzi insanları belə görəndə. Hərdən dostlarıma kənardan baxıb, onların halına yanıb, alışıram. Demə ki, sadəcə şeirdir yazıb, inan ki, olanı görüb danışıram. Bəlkə də çoxsunun qəlbi yanacaq, bəlkə də lağ edib olacaq gülən. Bilirsən bu şeiri kim anlayacaq? Həqiqi dost olub, dost qədrin bilən. Samirəm, bütövəm sözümdə hər an. Kimə nə deyirəmsə, üzünə deyirəm. Yalan düşmənimdir, bu sözə inan. Şükür ki, çox sözü düzünə deyirəm. Şükür ki, çox sözü düzünə deyirəm.